Avropa İnsan Hakları Məhkəməsi iyun 25-də Azərbaycandan göndərilmiş şikayətlər üzrə növbəti qərarını elan edib. Qərar hüquqşünas Xalid Bağrovun vəkili fəaliyyətinin bir illiyinə dayandırılması, daha sonra isə onun vəkili fəaliyyətinin ümumiyyətlə xitam verilməsi ilə əlaqədədir. Avropa İnsan Hakları Məhkəməsi qərarında Xalid Bağrovun iddia etdiyi pozuntuların əksəriyyətini tanıyıb. Məhkəmə hesab edib ki, Xalid Bağrovun münasibətdə konvensiyanın 10-cu ifadə azadlığı və 8-ci şəxsi həyatı hörmət maddələrinin pozuntusuna yol verib. Azərbaycan hökuməti vəkillər kollegiyasını cəzalandırdığı hüquqçuya buna görə 18 min avro təzminat ödəməlidir. Müsəlman Birliyi Hərəkatının üzvü Şamil Həsənov qanunsuz silah saxlamaq iddiamı ilə həbs edilib. Şamil Həsənovun ailə üzvləri bildirib ki, o iyun 22-də gündüz evdən çıxıb və geri qayıtmayıb. Yalnız bir sutkadan sonra məlum olub ki, onu Daxili İşlər Nazirliyinin Baş Müteşəkkil Cinayətkarlıq Mübarizə İdarəsinin əməkdaşları saxlayıblar. İyun 23-də onu axtarış üçün evə gətiriblər. Axtarış zamanı hüquq mühafizə orqanları bir neçə dini kitab tapıblar. İyun 24-də Nərimanov rayon məhkəməsi onu qanunsuz silah saxlamaqda ittiham edərək 3 ay müddətinə həbs edib. Onun 3 ilə dək azadlıqdan məhrum olma təhlükəsi gözləyir. Ailə üzvləri bildiriblər ki, Şamil Həsənov onkoloji xəstəlikdən əziyyət çəkir və bir neçə il öncə ağır əməliyyat keçirib. O daim dərman qəbul edir və qapalı məkanda saxlanması onun həyatı üçün təhlükədir. Ailə irəli sürülən ittihamları uydurma adlandırıb. Müsəlman Birliyi Hərəkatında hesab edirlər ki, Şamil Həsənov təşkilatın həbsdə olan lideri Talih Bağırzadənin dəstəkliklərinə görə təqib olunur. Gəncə hadisələrindən 2 ilə yaxın vaxt keçsə də həmin olaylarla görə cəzalandırılan hələ də məhkəmələrində bəraət axtarışındadır. İyun 23-də Ali Məhkəmədə bu hadisələrə görə həbs cəzası çəkən 11 nəfərlik daha bir qrupun işinə baxılıb. Ali Məhkəmə bu 11 nəfərdən ikisinin cəzasını azaldıb. 2 ilə yaxındır kütləvi qışqaçların təşkilində suslanaraq cəza çəkən Xəyal Qafarova bu ittiham üzrə bəraət verib. Cinayət Məcəlləsinin 228 qanunsuz silah sursat saxlama və 234-cü narkotik maddələrlə ittihamlar isə üzərində qalıb. Amma cəzası 4 il 6 aydan 1 il 11 ay 15 günə endirilib. Daha bir təqsirləndən Əli Rızayev isə narkotik ittihamı üzrə bəraət verilib, amma onun üzərində də silah saxlama ittihamı qalıb. Bu qrupdakı qalan 9 nəfər haqqında hökm isə dəyişməyib. Ermənilər işğalda saxladıqları Kəlbəcər rayonuna Ermənistandan yol çəkişinə başlayıblar. Ermənistan kütləvi informasiya vasitələrinə İstanbul xəbər verir ki, 18 kilometr uzunluğunda yol Vardeniz Ağdərə yolu ilə Kəlbəcər rayon mərkəzini birləşdirəcək. Ermənistanın Gegar Kuknik vilayətindən Zod aşırımından keçməklə Kəlbəcərə çəkilən yolun asfaltlaşdırılmasına və yol kənarında səkilərin qoyaşdırılmasına Paşinyan hökumətinin 5 milyon dolar ayırdığı xəbər verilir. Yeni yol Ermənistandan işğal altındakı Kəlbəcər rayonuna süni məskunlaşdırma siyasətini stimullaşdırmağa və yolun ətrafında yerləşən kəndlərin sosial-iqtisadi inkişafına dəstək məqsəd daşıyır. Yeni yol hərbi əhəmiyyətə də malik olacaq. Azərbaycanda 547 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 291 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Bunu Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin Xəstəliklərin Kontrolu və Profilaktika Şöbəsinin müdiri Yaqut Qarayev və Nazirlər Kabinetinin yanında operativ qərargahın brifinində deyib. Qeyd olunub ki, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib. Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin Transit Şöbəsinin rəisi Ceyhun Babayev həbs edilib. Bu barədə bugün iyun 25-də Baş Prokurorluq və Dövlət Gömrük Komitəsinin mətbuat xidmətləri birgə məlumat yayıb. Məlumatda yazılıb ki, həmin vəzifəli şəxs barədə Dövlət Gömrük Komitəsindən daxil olmuş müraciət Baş Prokurorluq yanında korrupsiyaya qarşı mübarizə başları arasında araşdırılıb. İddiaya görə, hər iki qurumun keçirdiyi birgə əməliyyat nəticəsində Babayev İyun 23-də 750 dollar rüşvət alarkən tutulub. Həmin pulun daşıma fəaliyyəti ilə məşğul olan Gate S Group MMC-yə Interlogistik MMC-nin səlahiyyəti nümayəndəsindən onlara məxsus malların tranzit gömrük rəsmiləşdirilməsini tezləşdirməsi müqabilində rüşvət kimi tələb olunduğu iddia edilir. Faktla bağlı cinayət işi başlanan Ceyhun Babayev və Cinayət Məcəlləsinin 311.1-ci rüşvət alma maddəsindən nəzərdə tutulmuş ittiham elan olunub və barəsində məhkəmənin qərarı 4 ay müddət təmsil imkan tədbiri seçilib. Bu açıqlamaya hələlik Ceyhun Babayev onun vəkili və başqa maraqlı tərəflərdən münasibət almaq mümkün olmayıb. Həmin ittiham üzrə şəxsə 4 ildən 8 ədək azadlıqdan məhrum etmə cəzası verilə bilər. İctimai fəal Bəxtiyar Hacıyev iyun 25-də yenidən Bakı şəhər baş polisi idarəsinə çağırılıb. Deputat Fazil Mustafanın şikayəti əsasında şəhər polisinə çağırılan Bəxtiyar Hacıyev müstəntiq Elçin Qurbanov bildirib. Bu barədə məlumat verən Bəxtiyar Hacıyev bildirib ki, 22 iyunda yazdığı izahatla bağlı bəzi suallar yarandığı üçün yenidən idarəyə çağırılıb. Əlavə suallar hüquq mühafizə orqanlarına müraciət, sosial şəbəkələrdə yazdıqlarımın onun həyatına təhdid sayıla bilərmi və başqa məqamları əhatə edilir. Xatırladaq ki, İsmail Fəal Bəxtiyar Hacıyev ilə deputat Fazil Mustafa arasında mübahisə Çevik polis alayının Yasamal rayonu Dadaş Bünyazadə küçəsində apardığı əməliyyatdan sonra yaranıb. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.